Çox fikirlisən, yəni o. Elə mən çox fikirliyəm. Bir dənə sabah yola vermək üçün. Səlahiyyət. Soyuqdan Bir dənə sabahı yola verim dediyin heç nədə elə deyil də. heç vaxt sabahı yola verə bilmirsən. Yəni- Çünki həmişə sabah var. Və ondan sonra heç də həmişə yaxşı olmur. Yəni Nə oldu deyə sənin bir sözün. Deyirəm yaxşı olacaq, deyirsən hə. yox da mən sənə deyirəm ki, Olacaq, olmayacaq, mən ümumiyyətlə fərq yaxşı olacaq. Yəni fikir eləmə. Fikir eləmirəm, mən iş belə gedir. Mən səhər tezdən durub Şamaxı Asan xidmətə getdim. Bu uşağın işlərindən mən əl çəkmirəm. Dem riski qayıdacaq ki, Dubaya buradan indi dursam. İndi nesə çatar. Hə, heç də sata bilərəm. Ya da Səudi Ərəbistanda makler tanışırlar. Biz Azərbaycan bazarı ilə bitirib. Çox random suallar verir. Belə sən təxmin eləyə bilmirəm ki, bunu nə etmək istəyir. Məsələn, o gün bildik də indi uzun-uzun izah elədi, tema başa düşdük ki, bu adamın Qəbələdə işi var. Şamaxı hardan çıxdı, nə ara çıxdı başa düşdün yəni. Mən heç soruşmadım heç. Nə oldu onun axırı? Ya da sonra danışarıq. Sonra danışar, cəmaət baxır. Açıb tökməm. Açıb tökmə, devam eləyər. 8 nəfər izləyicimiz. Müəllim, Fərid deyəsən qardaş. Fəridsə, buradan qardaşım salam olsun. Respekt olsun. Sənə görə buna harf vasitəsi var. Yəni o biləsən ki, bizə bu videonu çəkdirməyə, yəni həvəs verirsən. Hər videonun altına ayrı-ayrı belə böyük bir şey yazır hamı haqqında. Məsələn, sənin haqqında da yazıb ki, daha çox danışsa yaxşı olar. Bağışla Fərid. Fərid, sağ ol. Yəni sən, bir sənə necə olur? Videonu paylaşıram. Və biraz bəzən də həvəssiz olduğum günlər olur. Short falan hazırlamıram da. Düzdür, short elə bir güclü izlənmə də gətirmir. Üstünə 2-3 gün keçir. Bir də YouTube-dan notification gəlir. Çox da gözüm əvvəlki izlənmiş videolara nəsə gəlir də, bəyəni gəlir, komment. Bir görürəm ki, təzə videomuzun altında Fəridin kommenti var. Oxuyuram. Qrupa atıram sonra screenshot. Necə sevinirəm və yanımda kim varsa göstərirəm, bax, deyirəm bizim izləyicimiz var. Sonra bir gün bəlkə Fərid, bir gün Fərid bu videonun altına da rəy yazsan, bir şey bu 3-cü olur ya 4-cü olur. Buna da rəy yaz. Danışaq bir gün nahar vasitəsində görüşək. Otur burada mənim yanımda. Oturaq söhbət eləyək səndən Fərid. Biz səni sevirik Fərid. Zor söhbət. Neçə yaşından və harda olmağından asılı olmayaraq. İstəyir 13 yaşı var. olsun. 13 yaş da problem deyil. Mən 13 yaşda Əgər 13 yaşında o teksti yaza bilirsə, onsuz da o kommenti yaza bilirsə, gəlsin otursun burada. Fəridin 21 yaş var. Gəl Fəridin yaşını təxmin edək. Fəridin 21 yaş var. Və Fərid tələbədir. Fərid Azərbaycanlıları izləməyi sevir. Axtarır. Fəridin ümidi var. Bu nə şeydir, bu Fərdə çox məğlub. yox, bürc şeyləri olur, təxminləri. Azərbaycanlıları izləməyi sevir. Yəni Fərid axtarır. Fərid bu ölkədə ümid axtarır. Düzdür. Fərid xaricdə də yaşamış biri ola bilər. O da mənə biraz təhlükə. Məncə tələbədir və Fərid Azərbaycanı sevir. Azərbaycanlıları da sevir. Fərid istəyir ki, bu ölkə inkişaf eləsin. Məncə Fəridin 23 yaşı var. İşləyir hardasa. İşləyir hardasa. Fərid məncə tələbədir. Tələbədir və işləyir. Fərid siqaret çəkir sizə. Məncə Fərid siqaret çəkmir. Məncə də Fərid siqaret çəkmir. Fərid Çəkirsənsə də onu burax. Fərid uşaq yaşlarından, öz yaşlarından fərqlənir məncə. bu indiyə kimi elədiyindən bomba təsbit ola bilər. Fərid məncə də uşaq yaşlarından hamıdan fərqlənir. Fərid insanlarla... Kolanızı belə verirsiniz. Allah, mən bu gün gəlmişəm. Sən bir dənə dəqiqləşdirək. Olmanı lanca budur. Zor eləmişəm. Zor. Gətirib. Biz ən böyük dərdimiz idi o ki, qazsız kola gəlirdi, 2 litrlikdən tökülmüş. Axırda bilinəcək. Buz da verir, bura. Çox sağ ol, qardaşım. Fərid, gəl özdə qonağımız olsun. Yəni, burada otur yemək yeyir. Yəni, buranın naharından Elə mən Fəridin cüzdodan hansı medal da var. Cüdodan. Fəridin şahmatdan Da var. ikinciliyi var və Fərid yaşlarından bir sənə necə fərqlənir? Fərid oturub ətrafındakı insanlarla söhbət eləməyə çalışır. Görüb ala, heç o deyirlər. Və Fərid hələ də Fəridin
çox az dostu var, amma dostu var belə yaxın dostu yoxdur. Bu dostları var. Bir dənə də dostu var, amma özünə heç aidiyyəti yoxdur da. Buxalter işləməyə hazırlaşır. Məncə Fəridin yaxın dostları mikrorayonda qalır. Beşə söhbət. Bunun necə Fərid serialın məncə də hansı əlaqəsi var yoxsa? Fərid məncə də Fərid Əhməddə qalmır. Fərid mikrorayonda Nə qalır. olub Əhməd? Yox, Fərid odur da. Fərid mikrorayon uşağıdır. Görəsən bu dediklərimiz üst-üstə düşəcək. Fərid gəlsin biz burada məlumat altına versin. yazar da yəni. Altına yazar. Fərid özün haqqında məlumatı aşağı yazma. Prosta denən ki, qapının nömrəsi. yəni yenə bu video haqqında rəyini yaz. Ondan sonra da bizə bir dənə əlaqə nömrəsi falan qoy ya da şəxsidən Instagramdan yaz bizim səhifəyə. Biz səninlə əlaqə saxlayaq. Biz səni ararız Fərid. Və bu həftə, gələn həftə bir dənə oturaq səninlə. Fərid bu yay dənizə gedir. Zarafatsız amma Fərid gələcəm söhbət. Fəridin söhbəti xoşumuza gəlsə, tutsa, Fəridinki yekədir. Sonra həqiqətən bizi izləyən birilərindən komment yazsınlar, gəlsin hər dəfə izləyici qonaq olsun. Zor olar. Çox maraqlı olar. Belə bir community. Böyle community. Abed community. Sonra onlar birləşir. Başqa nahar fasiləsi çəkirlər. Başqa nahar fasiləsi çəkirlər və bizdən daha uğurlu. Olmaz. Fərid məncə bu il dənizə gedibdi bir dəfə. Amma belə heç həzz almırdı. Məncə hələ getməyib. Fərid hələ getməyib. Fərid dənizə getsə, hansı dənizə gedər bəs? Xəzər. Fərid Bilgəhə gedər. Mərdəkana gedər. Bilgəhə gedər. Fərid Mərdəkandakı Beluqa biçə gedər. Fərid Beluqa biçə gedib, qum tapmayıb çox əsəbləşər. Fərid evin böyük uşağıdır. Fərid evin ya ortancıl ya da balaca uşağıdır. Mümkün deyil ki, böyük uşaq olsun. Burada Məndə doğadır bura. Lobiya iki qardaşlar. Bir dənə qaşıq da verərsən də. Qaşıq. Əsəd demişdi ki, Talih Yüzbəyovun videosu haqqında danışacağıq. Mən xırda danışacağam, çox belə xırda danışıb yenə belə görün 20 dəqiqə getdi söhbət, amma qardaş mən komment yazmışdım Talih Yüzbəyovun videosunun altına. Zordur yazmışdım. Mən o kommenti sildim, mən sözümü dandım. Həqiqətən? Hə. Nə yazıb sən? Niyəsini deyim. Bir neçə nəfərin storiesində gördüm, mənim izlədiyim və məni izləyən insanlar da çox pis daşlayırdılar Talih Yüzbəyovu. Və onlara dəstəkləyənləri, sən nə, yəni şey yazan belə olmuşdu. Yəni. Bu adamlar gələcəkdə şiddəti də baş vurar, nələr eləməz zat yazmışdılar. Mən indi orada yəni zordu sözü ilə özümü ifadə edə bilmirəm deyə həqiqətən onların öz ağlındakı neqativ düşüncələrlə o zordunu oxuyanda biraz qəribə gəlmiş ola bilər. Ona görə sildim ki, yəni belə dəyərli insanları itirməyim sözümüzdə. Bu qədər reaksiya artığı idi. Mən ümumiyyətlə bu bilmirəm nə danışım. Bütün danışdıqlarım boğazımda qalır. Söz azadlığı adı altında bütün söz azadlığımızı elə söz azadlığı istəyənlər alır əlimizdən Allah haqqı. Mən nə fikrim deyəmirəm bu yerə. Nəsə belə. Deyəm, yox, onlara görə deyəmirəm. Çünki bilirəm ki, mən nə desəm, 150 nəfərdən biri izləyicilərimizdən biri daşlayacaq. Mən daşlasın da, belə bilsən necə? Onsuz da daşlamaq nə mənada? Yəni sən fikrini əsaslandıra bilirsənsə, normal insan sənə əks arqument gətirər, səni daşlamaz da. Sən prosta ora zordu yazmısan oradakı. O fikir deyil də yəni. Düzdür. O biraz mənim də mənim də xoşuma gəlmədi. Gördüm ki, ərgənlik o yaxşı ki, silmirsən bu arada. Mən ümumiyyətlə, mən o çarxa baxan kimi dedim ki, ayda çox heyf. Hələ elə bil ki, ciddisən. Bilsən necə? O çarxa baxanım sən nə etdin? Zordur. Ya nə mənada çox heyf. Mən Almondu bir brend kimi də sevirəm və o brendin arxasındakı insanları şəxsən tanıyıram. Çox da hörmət edirəm də o insanlara. Mən bildim ki, bunun axırı çox pis olacaq. Çox güman ki, onlar da bilirdilər. Bilmirəm, bu dərəcədə düşünürdülər yoxsa yox. Bəlkə də düşünmürdülər ki, belə böyüyə bilər də. Amma illa ki, bilirdilər ki,
bir səs gətirəcək də. Mən nədən istəmərci görəm? Qəsdən edib. Almondun satışları artacaq. Milyon faiz razıyam. Çünki Almondu tanımayan insan belə tanıdıqca onu. Mən tanımıram. Həqiqətən. Həqiqətən tanımıram. Çox aram yoxdur belə durub fake. Amma qabağıma çıxıb müddət var. Hə, yox, mən ümumiyyətlə yəni indi bir marketinq sahəsində olan biri kimi sən daha yaxşı bilərsən. Yəni bir reklam kimi məncə çox uğurlu bir reklam oldu. Yəni əgər orada nəticə məqsəd elə bil Almondun satışlarını artırmaq idisə, hə, mən əminəm ki, yaxşı nəticə verəcək də. Amma mövzu belə baxdım dedim ki, ala son vaxtlarda qəribə bir şey olur. Ümumiyyətlə trend olan hamı qadın mövzusuna girir. Məsələn, mən Fərhad Pərvizini də izləyirəm. Mən o insanın fikirləri maraqlıdır. Bir ara Pantural da gizləmişdi. Ay sağ ol, Pantural da elə başlamışdı o söhbətlərə. Məsələn, o biraz pis girmişdi. Mən ondan heç xoşum gəlmir. O deyil. O bir də ki, bir var açasan telefonu, bildiyin fikirləri ifadə edirsən. Bu sənin fikirlərindir. Mən Talih Yüzbəyovun fikrinin o olmadığını düşünürəm. Nəyə görə düşünürəm? Çox adamı girir yazır ki, sən ged yoldaşva falan şeyinə. Kardeşi, buradan necə tutanmırsınız ki, bu adamın yoldaşı da, məsələn, estetik var da, normal. Yəni, estetik bir adi bir şey deyil. Bu adam kontent yaradır, adam zarafat eləyib, adam məzmun yaradır. Siz hamıya bunu demək istəyirəm, bir dənə Jimmy Carr'a baxın siz. Mən dark komedidən ötürü ölürəm. Adam, demirəm bunu hər dediyini dəstəkləyirəm, amma adam əlillərlə, ölmüşlərlə, dinlə, Allahla, kitabla, nə bilim, nə istəyirsən, ağlıva gəlib xərçənglə, müharibə ilə zarafat eləyir. Və bu... O onu eləyirsə, o demək deyil ki... Demirəm, amma onun izləyiciləri var, onu daşlayanlar da var. Amma yəni bilin ki, Jimmy Carr bu işin zirvəsi ən pikidirsə, Talih Yüzbəyov o 0-100 arasında ilk onluğa belə girmir. Yəni Jimmy Carr'a çatmağına, komedisinə çatmağına. Çox var. Kardeş, Talih Yüzbəyov sənin qaralamalı olduğun insan deyil. Talih Yüzbəyov o video ilə qadın düşməni olmuş. Talih Yüzbəyov yaxşı bir insandır mənə görə. Yaxşı işlər görür. O zarafat, saat ələ salmaq, o mövzular, sən necə o cəmiyyətdən cəmiyyətə dəyişir. İndi bəzi cəmiyyətlərdə sən onu eləyə bilirsən, bəzilərində eləyə bilmirsən. Yəni, hər cəmiyyətin özünə uyğun dəyərləri var da. Mən o video, qısa fikrim bilsən nədir? Yəni, mənim orada ayra, çox heyf dediyim hissə oldu ki, çox belə qıcıqlandırıcı bir kontentdir də, başa düşdün necə? Yəni, heç bir insanın, mən əminəm ki, o kontenti heç kim soyuq başına oturub düşünmür də. Ki, elə də oldu, yəni, insanların reaksiyasından görsən ki, insanlar çox pis qıcıqlandılar və getdi o şeyə çatdı. Mən elə bil ki, hər iki tərəfi hardasa başa düşürəm. Və birincisi, dünən çox maraqlı, çox qəşəng bir fikir oxudum. Bu normal. Hə, yəni deyir ki, insanların görünüşünə görə niyə insanların belə deyək də orada belə bir oxşatma edilir ki, təbii, qeyri-təbii dondurmadan söhbət gedir. Qeyri-təbii dondurma, təbii dondurma və sənə deyir ki, təbii dondurma daha yaxşıdır. Amma bunu bir qadın üzərindən sənə deyir də, elə bir ki, deyir ki, yəni təbii necə ki təbii qadın yaxşıdır, elə də təbii dondurma yaxşıdır. Məsələ orasındadır ki, orada sən onsuz da insanların ortaq bir dil tapa bilmədiyi bir mövzuda daha bir bənzətmə eləmiş oldum da. Və məsələn, bəziləri deyir ki, insanların xarici görünüşünə görə, nə bilim, hər insan olduğu kimi gözəldir, nə bilim. Əslində, estetik eləyən insan özü o fikri əks gedib. Hər insan olduğu kimi gözəldir, o adam o fikri əks gedib də, deyib ki, yox, mən olduğum kimi gözəl deyiləm. Mən bir müdaxilə eləyim, nəsə eləyim. Cəmaat yazır ki, sizə nə, qoy cəmaat nə istəyir eləsin. Sənə nə onda, qoy cəmaat nə çəksin də. Sən dediyin şeylə razıyam, söz azadlığı. Zarafat azadlığım var ya mənim. Söz azadlığı. Mən onun zarafat olduğunu inanmıram. O kontentin zarafat olduğunu inanmıram. Söz azadlığı məsələsində də razıyam, çox absurd bir şeydir. Söz azadlığı istəyən insana onun fikrinin əksini deyirsən, dəli olur ki, sən necə bunu deyə bilərsən.
Necə ki sən deyə bilirsən, elə də mən deyə bilirəm. Orada qadın məsələsində yenə deyirəm, o qadınlar mənə görə, yəni biraz belə pis də səslənə bilər, amma qurban rolundadılar da. Yəni onlar çox uzun bir prosesin qurbanına çevriliblər. Məsələn, mən sənə gəlib desəm ki, Emin, alnında qırış var. Həqiqətən də alnında qırış var da bu dəqiqə sənin. Bu sənin üçün heç nə demək deyil. Məsələn, mənim üçün heç nə demək deyil. Kimsə mənə gəlir deyərəm ki, elə də olmalıdır da. Amma situasiyanı dəyişər. Bir qadına onu deyəndə, o artıq bunu tamam başqa cür qəbul eləyir. İllərin gətirdiyi şey, sən getməlisən. Mən getməliyəm. Getmə. Çox sağ ol müəllim söhbətə görə. Sən mikrofonu götürüb sən hərdən o əziyyəti verməzdin. Götürüb yaxasını. Heç danışmayacaqdınsa doğrudan bu əziyyət. Yox, Fərid haqqında maraqlı fikirləri var idi. Fərid, Hə. Axı ki səndən qabaq-qabaq oturub söhbət edirəm. O insanlar bunun qurbanıdır. Onun çəkdiyi adam oradakı çəkilən obraz belə onun qurbanıdır da. Yəni o gör nə qədər artıq normal düşünə bilmir ki, özü ilə barışıq ola bilmir də. Çünki ətrafda artıq hər şeyin ipi o qədər qaçıb ki, o çatdıra bilmir də. Yəni çox güclü bir özgüvən olmalıdır, çox özünlə barışıq olmalısan ki, sən qəbul eləyəsən ki, sənin burnun belə daha gözəldir. Yəni çünki bu sənsən. İnsanlar həqiqətən də bir-birlərinə oxşamağa başlayıblar da. Yəni o müdaxilələr hamısı eyni müdaxilələrdir. Yəni baxırsan hamıda eyni burun, eyni dodaq, eyni yanaq, nə bilim nə. Halbuki səni eləyən şey elə odur da. Yəni sənin öz üz quruluşundur, öz cizgindi falan və s. Orada mənə belə qaldığım şey hissə oldu ki, yəni bu onsuz da o qurbandır da. Sən o qurbanın üzərindən bu məsələ ilə məzələnmək onları təbii ki qıcıqlandırır və düzgün deyil. Amma bir tərəfdən də bu insanlar məhsul reklamı çəkirlər. Yəni orada oturub sosial bir mövzu, onun öhdəliyi yoxdur axı sosial bir mövzu açsın, ortaya qoysun ki, bəs qadınlar necə hansısa həkimlərin, hansısa nə bilim ideologiyanın qurbanına çevrilib. Yəni o Almondun elə bir vəzifəsi yoxdur da. Mən başa düşürəm ki, bu reklamdır, amma yəni saxta şirinlik kişilər versiyasında ondan getdi, dedi ki, dondurmamızda saxta şəkər yoxdur, əlavə şəkər yoxdur. Möhtəşəm, sadə, bəsit. Yəni bunun eynisini tutaq ki, qadınlarla eləmək olardı. 2 qadın otura bilərdi, o ona saxta şirinlik elə bilərdi və s. və yaxud atıram da. Sadəcə bu mənə görə məqsədyönlü şəkildə eləmiş bir şeydir ki, onsuz da belə bir səs yayılsın da. Və istər-istəməz biraz belə negativ bir şey alır. Mən bir dənə reaksiyanı, bir cür reaksiya var idi, onunla heç razılaşmıram. Məsələn, o kontentə baxıb belə bir reaksiya verən insanlar var ki, qadın qətillərinin olduğu, mən o əlaqəni qura bilmirəm. Yəni bu bir problemdir, tamam. Elə bir problem var deyə o demək deyir ki, mən başqa heç nə haqqında danışa bilmərəm də. Tamam, qadın qətilləri çox təəssüf ki var və necə deyim, bunun qarşısı alınması üçün ciddi bir şey görmürəm də mən ki, nəsə bir şey edilir ki, bunun qarşısı alınsın. Heç necə edilə bilər, ondan da mənim anlayışım yoxdur. Amma bu ikisinin mənə görə heç bir dəxli yox. Çox dəxilsiz bir kommentdir, yəni mənə görə sırf o. O ki, qaldı qadının obyektləşdirilmə məsələsinə, yenə də bu video deyil də qadını obyektləşdirən şey. Yəni, əslində qadınları o estetik müdaxiləyə məcbur hiss etdirən şeylər ki, nələrdir? Əslində onlar sənə obyekt kimi baxır. Deyir ki, sən belə yaxşı deyilsən, gəl bunu düzəldək, olacaqsan zor. Prosta insanlar belə birbaşa kontentə reaksiya verir. Sənə bir sual verim. Ali Yüzböyev estetik həkimini reklam eləsəydi, nə reaksiyalara vardı? Nə reklam eləsəydi? Estetik həkimini. Heç bir reaksiya olmazdı. Çox negativ reaksiyalar olardı məncə. Məncə olmazdı. Hamı deyərdi ki... Hamı deməzdi müəllim. Məncə deyərdi. Söhbətdən əvvəl ha. Bu
Bundan sonra eləsə çox gülməli olardı. Ona çox gülərdim və buradan Talih Üzbəyevi səslənirəm. Get belə bir şey elə. Müəllim, marketinq cəhəti çox qarmaqarışıqdır. Mənim o qədər teoretik bilgim yoxdur. LinkedIn-də hamı bundan bağlı yazdı. Müsbət də düşünən var idi, mənfi də düşünənlər var idi. Mən heç birinə haqq vermirəm. Heç birinə? Heç birinə haqq vermirəm. Hamı haqsızdır. Çox individual düşüncədir bu. Yəni sən bunu mən yenə deyirəm. Bir dənə sayalaq. Məqsəd nə idi əvvəldə bu? Tanınırlıq idi, tanındı. Satışın artırılması idi, rəqəmlərə baxmaq lazımdır. Artırmış satış. Yəni o Almond özü qərar verə bilər. Bu uğurlu idi yoxsa deyil. 100%. Yəni bu insanlar qərar verə bilməzlər, bu deyil. Rəqəmlərə baxmaq lazım. Məncə dediyim kimi hamı ilə zarafat oluna bilməlidir. Sən o zarafatı götürmürsənsə, məzmunu bəyənməmisənsə, 3 düymə, 3 nöqtə var. Basırsan, orada not interested var. Basırsan, Talih Üzbəyevi unfollow eləyirsən, bir də izləmirsən, söhbət bağlanır. Sən bunu cancel culture, boykot eləyərək tanıtdın hamıya. İnsanlar sosial medianın necə işlədiyini bilmədən reaksiya verirlər. Mən boykot məsələsini başa düşmürəm. Amma həm də bu mövzuda çox mənasız mövzudur bu. Bu mövzuda belə bir şey eləməyin məncə mənası yox idi. Hayır, nə mənası? Yəni insanların mən məsələn olur da hərdən unfollow eləyirəm və heç kimdə xəbər olmur ki, mən o səhifəni unfollow elədim, amma tutaq ki, hansı qrupun adı Crossnight-dır. Crossnight-dır. Məsələn, Crossnight unfollow eləyəndə mən dayana bilmədim də. Yəni yazdım, qoy dedim ki, qoy bu insanlar bilsin ki, bunlar necə səviyyəsiz davranırlar da. Mən də kommentimi yazdım. Gözlə biraz söyüşdük də. Kalan da like aldı və mən onları sadə şəkildə unfollow elədim. Mən də. Və bir brend kimi də onlarla işləmişik. Sildim. Bir də işləmərəm. 100%. Məncə yəni hamı məcbur deyil də ki, not interested eləsin, keçsin. Əgər o düşünürsə ki, orada fikir bildirmək lazımdır, bildirsin fikrini. Sadəcə almıqdır da. Yəni bir şirniyyat mağazasının gücü nə qədərdir ki, cəmiyyətə yön verəcək, nə bilim, nə edəcək. Yəni bu qədər bunu böyütməyə məncə heç ehtiyac yox idi. Amma Almondda yenə deyirəm, o sən demişkən, onların öz qərarıdır. Onlar özü baxırlar indi rəqəmlərə və reaksiyaya özləri qərar verirlər. Mənə ləzzət eləməyən şey insanların rəqəmlərə çatmaq üçün özelliklə hazır topiklər var da. Dindir, qadındır, qadın-kişi münasibətləridir. Mənə ləzzət eləməyən şey elə bir ki, hamının o topika girməyidir ki, partlatsın. Yenə deyirəm, o bayaq söhbət yarımçıq qaldı. Fərhad Pərvizinin qadınlar haqqında danışmağı, o kontenti görəndə mən belə qalıram ki, sən niyə belə eləyirsən də? Yəni, bu sənin söhbətin, okey, fikrin düz ola bilər, səhv ola bilər, məsələ o deyil. Sən niyə bu haqda danışırsan? Sən niyə ailə haqda danışırsan, qadın haqda danışırsan və ya din haqda danışırsan? Yəni, sən iqtisadiyyatçısan da, yəni, onsuz da mövzun kifayət qədər maraqlıdır. Ev qiymətləri haqqında danışırsan, hamıya bu dəqiqə ev qiymətləri maraqlıdır da. Yəni, sən o rəqəmlərə tamam daha sürətlə qalxacaqsan qadın haqqında danışanda, o sözsüz. Amma dəyərmi yəni buna? Yəni, bu çoxmu vacibdir bu dəqiqə ki, sən qadın haqqında danışırsan? Məni narahat eləyən, mənim o şeydə xoşuma gəlməyən şey bu oldu ki, yəni ehtiyac yox idi da elə bir bu söhbətə girməyə. Qardaş, Talih Üzbəyev oturub Almondun yiyəsi ilə deyib, uydururam bu dəqiqə bunu. Əlimdə bir dənə belə bir senari var. Bax, xəbərimiz olsun, çox pis qınayacaqlar biz. Xüsusilə mənə feministlər indiyə kimi az qınamayıbdır. Yəni, dəhşət qınayacaqlar da. Amma yəni 100% izlənəcək. Və yəni sizi tanımayanları tanıyacaq. Okeysiz, baxıb deyib, yəni mən burada xüsusi bir şey yoxdur. Yəni məzmun da zarafat eləmişəm, okeydir yəni. Təhlükə yaradacaq və ya kimisə təhqir eləyəcək bir şey yoxdur. Tənqid var, var.
təhqir var, yoxdur. Bas getsin. Bastı. Gözlədiyindən də daha artıq reaksiya aldı. Söhbət bağlandı. Peşman olsaydılar, əvvəlcədən bilməsəydilər, Devlet Ali silək onu. Təhqir tərəfi var ya. Təhqir üçün konkret nə olmalı? Kardeş, siz qeyri-təbiisiz demək sətr altında təhqir deyil. Tənqid düzdür də. Bu da ki, təsbitdir əslində. Sizə yenə deyirəm, amma mən özüm şəxsən öz fikrim var ki, mən estetik sevmirəm. Hətta təzə buruna əməliyyat olmuş insanlara baxa bilmirəm. Bu biraz subconscious bir şeydir məncə. Mən qəribə hiss eləyirəm. Və məncə də həqiqətən estetika olmayan insanlar, estetika olanlardan daha gözəl gəlir mənə. Amma bu mənim individual fikrimdir. Bunu heç kimə yeridə bilmərəm. Təbiilik də. Yəni onun nəyin norması necə olacaq, o nə? Bax, mən təbii sevirəm deyən insanlar var. Mən də təbii, estetik müdaxilə edilməmiş bir sima mənə daha çox xoş gəlir, nəinki edilmiş bir sima. Amma təbiilik söhbəti təkcə burun, dodaq, botoksat deyil də. Onda tüklərin alınması. Yəni gəlsin, otursun qabağında bir dənə qız, bığları da belə mənimki qədər. Ya da qolunda belə bu qədər tük. Məncə o bilsən necədir? Baxın başqa şeydir ya məncə. Baxın, okey, olub yenə deyirəm, mən bu mövzuya girmək istəmirəm. Sənin fikrin nədir, mənim fikrim nədir? Çünki heç kimə maraqlı deyil. Valla mənə də maraqlı deyil öz fikrim. Yenə də sənin fikrin. Özün bilərsən də, yəni sən insanlara qarşı nə hiss edirsən, nə düşünürsən. Yəni bu həqiqətən mənim maraqlı olan bir maraq dairəsi deyil. Mən başqa şeylər, sənin fikirlərin daha maraqlıdır, başqa mövzular. Nəinki insan necə görünməlidir. Bu bir tutması sənin şəxsi və cinsi bir düşüncəndir. Hər hansı bir şey. Kimlə evlənərsən, kimlə münasibətdə olarsan, kimlə dost olarsan, estetikli, estetiksiz, heç bir fərqi yoxdur. Yəni kimlə istəyirsən ol, mən də kimlə istəyirəm ol, mən buna qarışmasın. Amma mənim bir subyektiv fikrim var. Bu zaten ssenarinin özündə belə. Deyir, yəni sənin hamının bildiyi bir şey var və sənin maraqlı bir ideyan varsa ki, bu əslində belə də ola bilər. Bəlkə belədir. Çək onu deyir. Bu da çəkib. Ya mən onu demək istəyirəm ki, qardeş, məzmun olsun. Zaten o heç kim heç nə demir. Yəni bu təhqir edənlər və ya sənin bayaq dediyin kimi bunu qadın qətlləri ilə əlaqələndirən, mənə sən sadəcə şiddət tətbiq edərsən insanlara deyə bir iftira atmaq. Bunu edən insanlar düzgün eləmirlər. Mənə kimsə girib indi düz yazmır, sən belə. Amma yəni yazsam mən o adamı polunu geyib şikayət edirəm ki, bu adam mənim üstümə şər atır. Söz azadlığıma qarşı. Mən heç kimi təhqir eləməmişim. Qardeş özü bilər, Talih Yüzbayev Allah deyil, nə bilim prezident deyil. 100%. Nə Talih Yüzbayev o qədər önəmli bir insandır. Nə də Almond o qədər önəmli bir Talih Yüzbayev önəmli bir insandır, amma gördüyü işlər üzrə önəmli bir insan. Yox da yəni gender bərabərliyi mövzusunda sözü bayraq olunacaq bir insan deyil. Yes. Yəni mənə ləzzət eləməyən, hətta mənə qəribə gələn şey oldu ki, insanlar niyə bunu bu qədər şişirdilər, amma səbəbini başa düşürəm. Çünki hamı belə gedir də, elə bilir ki, hamı o sıçrayış şeyini belə istifadə edir. Qadın dil. Mən bir dənə narahat buna girirlər, partlar olur. Mövzuna feministlər gender bərabərliyini təbliğ eləməyə çalışan insanlar qadınları daha üstünləşdirməyə çalışdılar. Qadınlar üstündür deyil, bu yenə subyektiv bir fikirdir və ya biolojik olaraq bəlkə qadınları üstün saymaq özü də gender bərabərliyini pozur da yəni. Onu deyirəm də, yəni və feminizm
maraqlı bir söhbətdir əslində. Prosta feminizm, o qədər feminizm deyiblər ki, indi oğlanlara feminizmə nifrət elətdirirlər. Son videosunda alındı kişi söhbətində. Kişilər də indi feministlərə söz salırlar. İndi feministlər nə yazım deyə düşünürlər. Feministlər hanı görəsən zadı. Biri yazıb ki, orada afisantı da yedizmi deyə soruşur. Və biri yazıb ki, afisant qızdırsa, gəlin bununla boykot edin. Qardaş, eləməyin belə şeylər, dəlisizsiz. Yəni, heç kim bundan... Yəni, mən sən nəyi nəzərə tuturam? Bir əlillə... Bir dənə video var idi, bir qaqaş var, bir əlilli. Fiziki qüsurludur. Qaqaş video paylaşıb. Bir nəfər video paylaşıb. Fiziki qüsurlular gəzirlər və yuxarıda caption şeydir. Zombilər parkda. Görmüşəm. Ay sağ ol. Cəmaət otda söyür. Axırda ortaya çıxır ki, videonu paylaşan onlardan biridir və ətrafındakı da dostlarıdır. Məzələn. Zarafat edir. Özü və dostlarıyla zarafat edir. Söyür, burada söhbət bağlandı. Bu videonu estetikli bir qız çəksəydi ki, zaten orada estetikli bir qız var, Talehin qabağında və o okeyləşib, razılaşıb və deyir ki, mənimlə zarafat edə bilərsən. Sən oğlum və ya bunu estetika olan birisi eləsəydi, insanlar nə deyər? Talih Yüzböviyə sonra estetik eləsə, nə zor olar? Başdır. Ki, eləyər də. Belə baxanda... Niyə eləməsin, zor eləyir? Belə baxanda aktyor adamdır. Estetik müdaxilə, indi mən termin olaraq bilmirəm, amma məncə makiyaj belə estetik bir müdaxilə sayıla bilər də, yəni... Estetik bir müdaxilə artıq bir şey cərrahi kimi dəyişilməlidir, hə. O fiziki bir müdaxilə. Yəni, eləyər, yəni, mən eləmə potensialı görürəm. Hə, yox, eləsə də, mən heç vaxt demərəm nə Talih Yüzböv ki, nə oldu ağa? Söhbətə ki, dəxsi yoxdur. Sən, insanlar bəzən öz elədikləri şeyləri də tənqid edə bilərlər. Yəni, çox normal bir şey. Mən hal-hazırda yaşadım. Məsələn, atıram da çox basic bir şeydir də sən. Nasağlam qidalanırıq, kola içirik, heyvan kimi yeyirik, idman eləmirik. Mən bu elədiyim bir şeydir və mən bununla bağlı sadəcə yəni məzmun çəkərəm. Deyərəm ki, yəni siz heyvan kimi pis qidalanmayın. Gedin Almond şirkətindən yaxşı qidalanın. Başa düşdün? Oradan da onda şey yazmalıdırlar. Abi, Afrikalı uşaqların ac qaldığı dönəmdə siz biz yemək tapmırdıq. Siz necə belə bir şey eləyə bilərsiniz yazmaq. Bu məntiq, eyni məntiqdir mənə görə. Yəni mən bir şey başa düşmürəm. Kişilərlə mırtdaşmaq olar. Kişi istədiyi kimi bir-birinə qeyd edə bilər, nutq edə bilər, ilkindən hilalın elədiyi kimi. Bunu zarafat halına gətirə bilirlər, izlənə bilirlər. Amma Talih Yüzböv durub estetik. Talih Yüzböv durub sarışınlarla da məzənlə bilərdi. Və ya hər hansı bir adam sarışın zarafat edə bilərsən də. Kino çəkmirsən, bir xarakter yaratırsan, orada sarışın bir qıza tupoy deyirsən. Onda bütün sarışınlar dursun ki, siz xiyarsınız, nə danışırsınız. Xüsusilə bilmirəm, yəni bunu hamı fərqinə vardı yoxsa yox. Talih Yüzböv birinci paylaşımda Zəhər Tuluğu yazmışdı. Caption'da, sonra editlənibdi caption. Zəhər Tuluğu Almondda yazmışdı. Görməmişdim. Mən niyə onu sildi bilmirəm. Bəlkə Zəhər Tuluğunu qorumaq üçün elədi, amma mən istərdim ki, eləməsin. Və yaxud da bəlkə də Almondda Zəhər Tuluğu ola bilər, amma həqiqətən Talihin oynadığı obraza fikir versən, hiss edərsən ki, o Zəhər Tuluğundan bir şeydir. Və bu Zəhər Tuluğuna oynayan Başulaş Görəş zaten ağzına gələni danışan birinci bölümdə, ikinci bölümdə Geyib cəmadın arvadına deyir ki, sən ərinlə yatanda sevişmirsən də, şeyləmirsən, tərlənmirsən zaten işdə, belə bir repliki var. Niyə onu da heç kim? Məsələn, orada da sponsorlu bir reklamlar var idi. Niyə onu da heç kim durub oradakı sponsoru söyləmədi ki, sən bir xarakterin arvadına necə belə bir şey deyə bilərsən deməliyim ki, bu da bir eyni şey. Eyni şey deyil axı. Burada bir qadını o biri qadından müqayisə eləyir. Öz belə deyək də fiziki fiziki göstəricilərinə əsaslanaraq. Yəni deyir ki, hə, bunda bu var, dişi belədir, dodağı belədir, nə bilim nə. Arxada da biri çıxır ki, hə, bunun təbiidir, bu daha yaxşı. Orada istər-istəməz belə
daha ünvanlıqda başa düşdün necə? Sənin dediyin şey ortaya atılmış bir şeydir. Burada konkret ünvan var da bilinir kimdən danışır. Və bu da çox böyük bir topluluqdur, çox böyük bir insan. Yəni estetiksiz adam var, yəni çox azdır da. Yəni hamının illaki hardasa necəsə bir estetik müdaxiləsi var. Mən İstərsəməz o insanlarda qızıq yaradır da, normal olan. məndə tiklər var məsələn. Tualet geyib sorğusun tikləri olan biri ilə mırtdansın. Qram vecimə olmaz. Çünki mənim bununla bağlı özgüvən problemim yoxdur. Bu hədə Sadəcə məsələ özgüvən budur. problemi məsələsi və plus yenə deyirəm, kitabı elə bil ortasından oxumaq kimi olur da. Yəni bu problemin yaranma səbəbi başqadır da. Bu problem, yəni bu insanlar yenə deyirəm, bu insanlar qurbandırlar. Yəni bir dənə ona görə burada problem yaranır. Zarafat eləmək, mırtdaşmaq zat hər şey okeydir. Burada qızıq yaranır ki, sən elə gəlib belə sırası girirsən söhbətə deyirsən ki, bu yaxşıdır, bu pisdir. Bunun əvvəli də var da. Yəni o insan onsuz da özgüvən problemi olub, gedib müdaxilə eləyib, nə bilim nə. Bu arada mən onunla tam razı deyiləm. Mən nə qədər estetikli insan sevməsəm də, bir insan mən özümü belə daha gözəl görürəm deyib, daha özgüvənli olacağını və ya daha xoşbəxt olacağını hiss edirsə ki, estetik edə bilər. İnsan nə istəyir edə bilər? Milyon faiz. Get, ol, get. Yox, mən Nə istəyirsən ol, Allah Yox, vecimə deyil. mən özüm də bu dəqiqə deyirəm, məsələn, estetik. Məsələn, mənim tutaq ki, breket estetik müdaxilə sayılmır, amma dişlərimlə bağlı var idi problemi. Özümü narahat hiss edirdim, yəni gülə bilmirdim də ürəkdən. Yəni bunu müdaxilə elədim. İndi saçımla bağlı yoxdur hələ ki bir narahatlığım, amma bir də gördün ki 2 ildən sonra mən özümü narahat etdim. Fikirləşdim ki, o da estetik müdaxilə sayılacaq da. Məncə sayılır, hə. Hə, və mənə görə, əgər mən özümü yaxşı hiss edirəmsə, sən saç əkdirən insanlarla məzələn. Hə. Mən özümü yaxşı hiss edirəmsə, yaxşı hiss Sən o videonu görsən, gülərsən, keçərsən, söhbət bağlanır. Yox, prosta bizdə elə bil ki, bu mövzu biraz belə həssas bir qadın mövzusu. Bizdə çox qəribə mövzular Həssas mövzudur. Gedin, kinoteatrları boykot edin. Bu zor söhbət idi. Bugün story görmüşəm. Təşəkkür edirəm. Yəni, siz dəlisiniz, mədəniyyət var ya bir dənə. Christopher Nolan tarixində ilk dəfə, dünya tarixində, kino tarixində ilk dəfə təkcə IMAX-dən istifadə edərək kino çəkibdir. Bu indiyə kimi olmuş bir şey deyil. Həmişə 1 dəqiqəsini, 2 dəqiqəsini çəkib də elə bir IMAX. İndi full IMAX-dən çəkib. Lentlə Əli, videomu sən necə editləyiblər? Lentləri kəsib birləşdirib editləyiblər. Ben Premiere açılmayıbdı. DaVinci Resolve açılmayıb. Sən nə deməkdir bu? Və bizə onu görənmir. Düz deyə indi o originalı dünyada sadəcə 40 dənə kinoteatrda göstəriləcək, yəni onlar. Lentlə. Cəhənnəm digitalına da okeydim, amma özünü görüm də kinonu. Görənməyəcək. Ya IMAX olması nə olur olsun. Yəni mənə həqiqətən də kinoteatrların bu şeyi mən bu işin başında kimdə yanıb? Mənə çox maraqlıdır ki, bu insanlar necə bu qədər reaksiyasız ola bilirlər? Yox, çox sadə. Məsələn, mən bunu araşdırmışam, bütün prosesi bilirəm. Kinoteatr rəhbəri deyir ki, biz kino nümayişi ilə məsuluq. Bizə kino gəlir, biz nümayiş edirik. Atdı öz üstündən. Deyir, bunun üçün özəl şirkətlər olur. Özəl şirkət gedir kinonun haqlarını alır, onu dublaj edir və ya altyazı yazır, bizə verir, biz nümayiş etdiririk. Və gəliri də artıq da bilməm necə hesablanır, nəsə belə bir şey. Bunu eləyən özəl şirkətlər deyir ki, bizə sərfilənir. Azərbaycan dilində. Hə, kinonun deyir haqları çox bahalı bir şey. Biz onu alırıq və gəlir əldə edəmirik həmin kinodan. Başa düşürəm. Azərbaycan Mədəniyyət Nazirliyi 2021-də Arkanı yaradır. Deyir ki, Arka bu işlə yaxından məşğul olacaq. 5 il keçib Arka bu işlə məşğul olmayıb belə də. Başqa bir şey təzəlikcə yaranır. Deyir ki, yəni onun biz dəstək olacaq. Yoxdur. Standart da normal dövlət və ya özəl şirkətlərdə olan şey. Biri birinin üstünə atır, heç kim işləmir axı. Budur. Heç kim
İnisiativ sözü var ya, Azərbaycan dilində bilməm varmı? Yox, qardaşım, onu yeyəcəm, qoy qalsın. İnisiativ sözü Azərbaycan dilində bilməm var yoxsa yox? Var. İnisiativ götürmür heç kim. Mən elə bir yerdə işləsəm, ürəyim partlayardı. Ya əlimdən gələni eləyərdim, orada bir şey yox. Yəni, qardaş, ən başa qaydaq, kinoteatrdır. Elə deyil də. Sən istəsən nəsə eləyərsən də, Əli. 100%. Hər şey insanların əlindədir. Get. Bir şey elə. Mənə dəxli yoxdur, bir şey eləyin ya. Yəni mən kinoya baxmaq istəyirəm. Aki. O qalsın. O qalsın qardaş. Ondan şey, qalanlarını götürə bilərsən. Kolonla gedir, kolonla içəsən. Sən çox israfçı adamsan ha. Sovetin vaxtında bizim Zaqatala rayonunun Gözbaraq kəndində kinoteatr var idi. Bunu özəl şirkət eləmirdi ki, xüsusilə sosialist bir dönəmdə dövlət eləyir, dövlət eləsin. Nizami kinoteatr var idi. Niyə başmıram? Çox qalsın qardaşım, bunu mən yeyəcəm. Qoy bir dənə yiyeyim, vaxtını rahat götürsün. Çörək qalsın. Yox, götür çörəyi. Nizami kinoteatrı batırdılar. Nizami kinoteatrında nə bilim Sən Azərbaycanca dublyaj məsələsində israr eləyirsən, yoxsa mənim problemim nədir kinolarda? Birinci bu məsələdən danışaq, sonra da o bir məsələ. Mən kinonu öz səsi ilə eşitmək, görmək istəyirəm. Mən kino necə çəkilibsə, o aktyorun səsi ilə qulaq asmaq istəyirəm. Başa düşürsən? Və yəni ingilis dilini bildik, tamam. Biz ingilis dilini bilirik və kinonu başa düşən insanlarıq, belə deyim. Bu insanlar olaraq mənə çatmır ki, necə olur ki, mən orijinal baxa bilmirəm. Yəni mən ya türkcə dublaja baxmalıyam, ya rusca dublaja baxmalıyam və yaxud da altyazı ilə. O dillərdə altyazı ilə də. Bu məsələ mənə çatmır ki, mən necə onun orijinal... Bəzən elə olur ki, sən orijinal dildə baxa bilmirsən kinoya. Obsession-ı gətiriblər təsəvvürsə, təkcə rusca. Dublajlandı da. Dublajla. Hə. Yəni mənə belə qalıram ki, yəni mən bunun orijinalını eşitmək istəyirəm. İkinci məsələ, mən rus dilini bilirəm. Rus dili dublyajda mən çox bəyənirəm. Yəni adamlar dublyajın əfsanəsidirlər də, ustasıdırlar. Yəni onlardan daha yaxşı, düz deyə belə başqa dilləri bilmirəm. Statistik olaraq dünyada ikinci yerdədir. Hə, dublyaj Yes. olaraq. 1 ya 2-dilər, 3-də də türkdür zaten. Hə, yəni mən doğrudan çox heyran qalıram da. Yəni o səsləndirmə mənə çox ləzzət edir. Ona baxmayaraq, yenə bir Azərbaycanlı kimi mən narahat edir bu başa düşdün necə? Yəni mən bilirəm tutaq ki, rus dilini mənə əslində heç bir problem yaratmır da. Mən gedib o kinoteatrda baxa bilirəm o kinoya. Amma buna baxa bilməyən insanlar var, hansı ki, bu insanlar rus dilini bilmək məcburiyyətində deyillər də. O bilsən nə oxşur? Girirsən restorana hansısa falan, kafeyə falan və sənə müraciəti artıq rusca olur. Gəlir sən danışmır da birinci. Sənə gəlib rus dilində müraciət edir və sənə deyir ki, hə, ürəyiniz nə istəyir? Adam belə qalır ki, yəni mən rus dilində danışaram səndən, sən mənə nəsə deyərsən, mən rus dilində cavab verərəm. Yəni də mən tutaq ki, elə bir insanam ki, mən başqa dil bilmirəm, turistəm adicə. Burada bu bir üstünlükdür də, ofisiant rus dilini bilir, xidmət elədi, hamı xoşbəxtdir də. Amma yəni bir Azərbaycan restoranında, nə bilim, Bakıdakı bir restoranda insanlara birinci müraciət olunan dil niyə rus dilidir? Və yaxud da kinoteatrlara qayıtsaq da, niyə cəmaata öz doğma olduqları, bildikləri dildə daha doğrusu kino izləməyə icazə verir. Adamı çox yandırır. Müəllim, sənin kimi rus dilini bilənlər, rus dillilər falan da mənim ətrafımda da var. Onlar da mənim fikrimi dəstəkləyirlər. Mən türkcə bilirəm də, ona da qoydum. Mən türkcəyə də okey deyirəm. Mən də okey deyirəm. Mən türkcə izləmək istəsəm, gəlib onu tapıb izləyəcəm. Və ya rusca izləmək istəsəm, gəlib tapıb izləyəcəm. Mən
istədiyim nədir? Bax, belə deyim. Bunu da araşdırmışam. Dünya ölkələrində necə olur? İki tip ölkələr var. Xarici dil biliyi üstün olanlar, xarici dil biliyi üstün olmayan ölkələr. Üstün olmayan ölkələr ancaq dublaj edir, hər şey dublaj edir. Bu ölkələrə aiddir. İtaliya, Fransa, İspaniya. Sən bu üç ölkəyə getsən, heç kim səninlə ingiliscə danışmır. Heç kim. İstəyirsən ged İtalyan restoranı İspaniyada, onlar sənə yenə İspanca danışacaq. Ya da Fransada ged İtalyan restoranı, yenə fransızca danışacaq. Bir də ikinci tip ölkələr var. Norveç, Polşa kimi ölkələr. Bunlarda dublaj yoxdur demək. Yox səviyyəsindədir. Ancaq ancaq uşaq məzmunlarını dublaj edirlər öz dillərinə. Ki də indi uşaq 5 yaşında xarici dil bilməsin də, bir zəhmət getsin ana dilində bir şeylərə baxsın ki, dili də öyrəşsin. Bunlarda ancaq alt yazıdır. Yoxdur, ümumiyyətlə dublaj, yəni kültürü yoxdur bunlarda, başa düşdün? Qardaş, bizdə də biz ikinci dil biliyi yüksək olan bir ölkəyik. Bacarmırsansa ingiliscə ver, Azərbaycanca alt yaz ya. Bacarırsansa da Azərbaycan dublaj o deyil deyənlər var. Boş söhbət. Azərbaycan dublajı eləyə bilənlər yoxdur bizdə. Yəni hadi öyrət eləsinlər. Mən sənə bir şey deyim, mənim türk dostlarım var idi. Onlar türkçə dublaj kinoya baxamırlar. Deyir bizə cringe gəlir. Çünki ana dili olaq 100%. Hə. Ya həm də bilirsən necə o hanı məktəb dublaj yoxdur dediyin, mən o şeylə də razı deyiləm. Məsələn, ruslarda elə kinolar var ki, onu dublaj edən adamlar tanınmış aktyorlardır. Onsuz da onlar oynayırlar. Yəni o səhnəni onsuz da onlar canlandırır öz səhnələrini də. Onlar da öz kinolarında oynayırlar. Məsələn, Taleh Yüzbəyov. Taleh dublajda hansı obrazı səsləndirir? Məsələn, bax Paddington elədilər bir adam. Murad Dadaşov falan səsləndirir. Sağ ol. Necə möhtəşəm. Yəni onsuz da belə deyim də sıfırdan universitetə 18 yaşlı uşaq qəbul edib onlara dublaj öyrətməyə ehtiyac yoxdur. Dublaj aktyorlar var. Onlar bilirlər necə danışmaq lazımdır. Yəni multfilmləri hamısını hansısa tanınmış aktyor şey edir də, səsləndirir multfilmdəki obrazları. Yes. Yəni bu da dublajdır da, adam oturur dublaj edir. Yes. Yəni bu qeyri-adi heç yəni mənə hələ onun çətinliyi ilə danışanlar mənə ümumiyyətlə çatmır. Yəni aktyor xüsusən də istedadlı aktyor doludur da, yəni ölkədə. Yəni onlar gələcək və səsləndirəcək, heç bir problem də olmayacaq. Mən yenə deyirəm, Azərbaycanca dublaj olsa mən getmərəm ora, o kinoya getmərəm şəxsən. Amma gedənlər olacaq. Amma o demək deyil ki, mən tərəfdarı olmamalıyam da bunu. Sən də getməzsən məncə. Seçərsən ingilis dili Azərbaycan alt yazı ilə. İran filmi gəlirsə, mən Azərbaycanca dublaj baxmaq istəyirəm. Mən ingiliscə dublaj baxacağam ha. Yox, İran filmidirsə əlbəttə ki. Ya İranca Azərbaycanca alt yazı ilə baxaram. Ya da İranı qoydum, İtalyan filminə baxıramsa mən. Mən Azərbaycanca dublaj baxmaq istəyirəm. Eləyərsən də bu arada. Eləyərsən. Ya çox hep bilmirəm. Yəni o insanlar necə axşam rahat yatırlar. Mənə çox maraqlıdır. Yəni müəllim bambaşqa yanlış bir düşüncə ilə yatırlar. Dili, mədəniyyətin təməlidir, düşüncənin təməlidir. Yəni biz Azərbaycanca fikirləşirik. Və sən fikirləşdiyin dildə hər hansı bir incəsənətlə, xüsusi film sahəsində emosional bağ qura bilmirsən. Ona görə uşaqlar türkcə danışırlar həyatda, ona görə rusca danışırlar. O türkcə zaten dəhşət çoxalır. Rus dilində bilirsən onun təsirini. Yenə deyirəm, mən heç birinə neqativ deyiləm. Türkcə bilməyimiz də zordur. Rusca bilməyimiz də zordur. O sözsüz. Amma lap zordur. Gərək adam özünə hörmət eləsin də. Adam gərək özünə hörmət eləsin. Yəni mən rus dilini bilirəm deyə. Qardaş, sən nə Azərbaycanlı kinoya şərait yaratmırsan? Özəllərə və şeyə deyirəm, hamısına deyirəm ha bunu. Çünki globalda da bunu eləyən nələrdir? Studiyolardır, investorlardır, prodüserlərdir, studiyolardır. Açın da gözünüzü də, açın da gözünüzü. Mənə çatmır da. Mən daxildəki ada filmi var, hələ baxmamışam, amma sıxmışam bu yaxınlarda baxacam. Orxan Atanın başrolda oynadığı. Ruh Hasanovun. Yəni birinci yerə çıxıb festivalda. Orada birinci. Qlobal bir festivalda birinci yerə çıxıb. Mubidə var kino. Deyirəm o
Biraz belə o tərzdə bir kinodur da. Yox, nədirsə mən baxmamışam, rəy verə bilməyəcəm, amma Mən sırf o kinoya dəstək olmaq üçün bir 3 dəfə baxmışam o kinoya. Kinotеатрda. ciddisən, hə? Onu kinotеатрda bir dəfə pulsuz elədilər. Hayır. Getdim baxdım. Sonra bir dəfə biletlə elədilər, səhv eləmirəmsə, yenə getdim baxdım ki, pulsuz baxmışdım. Qoyub bir 5 manat mən də dəstək olum da buna. Görsünlər ki, insanlar Azərbaycan filmi. Sırf ona görə getdim. Mən o kinoya baxmışam da, yəni. Sırf oradakı o rəqəmi bir dənə artırmaq üçün ki, kimsə pul verib gəlir kinoteatra ki, Azərbaycan filminə baxsın. Mən eyni şeyi Talih Yüzbəyovun filmlərinə həmişə eləyirəm. Yəni Talihə qayıtdıq. Zəhər Tulğun filmi çıxanda mən Azərbaycanda deyildim və çox pis olurdum buna görə. Orada da kim var idisə deyirdim ki, gedin baxın. Yəni olar ki, mən atıram bunu, gedin baxın. Bəlkə də filmi çıxdı. Orada baş rolda da Talihlə bir yerdə İran oynayırdı. İran'da mənim çox köhnə bir dostumdur. Bir yerdə tamaşada oynamışıq o vaxt teatrda. Şey oynayırdı, Ləzgi filmi var idi. Yəni Şahrunatla Şarqunat idi nə idi, belə bir şey. Görüb olarsan bəlkə Sənan Rəhimovla. Bilmirəm. Partlatmışdı o filmdə. Nəsə qız yəni məşhur. Mən o kino, burada çox qəşəng kino idi. Çox bəyəndim kinoları. Azərbaycan səviyyəsində yox, dünya səviyyəsində çox bəyəndim. Qardaş götürərsən, çay verə bilərsən bizə. Qardaş getdi. Hə, qardaş getdi 2 dənə. Da verir 3 dənə, onun payını da içərik, nə olar ki? Hə, mən o filmə baxdım, çox da ləzzət elədi. Mən yenə də deyirəm, Azərbaycandan nə kino çıxırsa, deməyim. Mən bir dənə də şey deyim sənə, mən şeydən bezmişəm. Azərbaycan səviyyəsində yaxşı kinodur sözündən bezmişəm. Mən Azərbaycan səviyyəsində kinoya baxmaq istəmirəm. Mən kinoya baxmaq istəyirəm. Mənə səviyyə dəxli yoxdur yəni. Mən açıb İran filmi, Əfqan filminə baxıram mən. Ya film nədir ki? Yəni o sənə həmin məsələn 1 saat nə qəşəng gəldi onu. Ləzzət elədi. Yəni 1 saat ərzində sənə ötürdüyü emosiyadır da. Yəni sən oradan nə götürdün? Yəni onun nə dəxli var o? Ha, çox adam bizə necə baxır bizdə serial filmlərə? Ola Azərbaycan. Oy bilə Azərbaycanla. O deyiləm Azərbaycan. Belə mən baxmıram. Başa düşdün? Mən baxıram. Bəyənirəm. Mənə ötürdüyü qədər qəşəngdir. Yəni baxırsan emosiyanı ötürdünsə, mən o kinodan sonra bir belə dedimsə ki, oyda maraqlı. Hekayə danışırsan da mənə, daha çox büdcə xərcləmisən ona. Hekayə danışırsan da mənə. Yəni qəşəng hekayədirsə və qəşəng canlandırmısansa zor. Azərbaycan səviyyəsində o biraz belə təhqir kimi çıxır o. Yəni ki, səviyyə yoxdur, ona görə sən yaxşısan. O mənada çıxır. Bəli. Deyən adam ona görə deyir. Bəli. O pis bir şey. Kimsə mənim gördüyüm işə desə ki, Azərbaycan səviyyəsində yaxşıdır, xətrimə deyir. Qardaş, hə, mənə də. Mənim nəsə çəkim Azərbaycan səviyyəsində zordur. Elə mənə də ləzzət eləməz ki, sən. Nə deməkdir? Buyursan. Yaxşı deyilsə pisdir. Qardaş, bütün dünyaya və Azərbaycana Obsession filmi yenə də Gəl baxım, Emin, neçə həftədir deyirsən? Baxıb baxmadığımı qoyuram bir qırağa. Baxmasan da ortada olanlarla xəbərim var da. 740 min adam. 740 min dollar nə deməkdir? Ya sən Adəm və Həvva serialını çəkirlər, səs serialını Mehdi Sadiqi. 8 bölüm çəkdilər. 200 min də pul büdcədən çəkmişdilər, hə. Və deyirdilər ki, azdır. Mən başa düşürəm və çox da məlumatım yoxdur nə qədər büdcəyə çəkdilər bir film. Niyə? Amma 200 min büdcəyə 8 bölüm. 8 bölüm. Hə. Azdır demişlər, okeydir. Və çox adam çıxıb deyirdi ki, yəni azdır. Başa düşürəm, amma sən Azərbaycanda bir məkan təşkil eləməyinlə Amerikada bir məkan təşkil eləməyin eyni məbləğ deyil. 100%. Çünki Amerikada bunun vatı var, taksi var, təksi var, cartı var. Həm də oradakı işçinin də maaşı çox yuxarıdır. Saatlıq sən nə qədər pul verirsən aktyoruna? Burada bəlkə kimisə elə gətirirsən ki, gəl bu kinodan sonra partladasın. Sağ ol. Düzdür, çox daha indi müqayisə olunası şeylər deyil, o biraz daha aksiyon falan var içində bunun. Amma yenə də qardaş 745 min dollara kino çəksin. 400 milyondan çox gəlir əldə eləsin. 600-dən dəfədən çox. Və ya yenə də bu çəkdiyim nümunə verdiyim insanlar çox uc insanlardır, amma yəni niyə də bizdə olmasın da? Christopher Nolan'ın ilk çəkdiyi uzun metrajlı film 1997-ci ildə çəkdiyi The Following adında bir filmdir. Film bir yazarı hekayəsidir. Pulu 5000 dollar pulu var idi. 5000 dollar yığıb elə çəkibdi kinonu. Baş rolda dostu oynayır.
ikinci başrolda əmisi oynayır. Düzdür, əmisi o vaxtda görə aktyor idi və biraz məşhur idi. Dostluğu söhbətə dəxli yox idi. Kino dəhşət çox gəlir gətirdi və festivallarda qalib oldu. Zaten adam ikinci filmində başrolda Al Pacino duruşur. İkinci filmində. İkinci film Al Pacino Sən ilə əməlli Robin Williams idi. kino işində varsan. Biraz varam. Kinonun da adı onu da yadıma salsaydım güzel olardı. Amma hə Al Pacino'nun dedektiv filmidir, Robin Williams da ikinci roldur. Yəni üçüncü filmində bilirik zaten ki Memento. Sonra da Batman'lər gəlir. Zaten daha yəni Christopher Nolan'lardan girdin. Hə, $5000 Hə, $5000 söhbəti. Düz 97-ci ilin, 97-ci ilin $5000 bu gün yəni onlar 50.000, 60.000, 70.000 maksimum. Abi $100.000 olsun. Və o kinoya bax, çox qəşəng. Və o qədər imkan olmuyor ki, ağ-qara çəkib kino 97-ci il. Ki rəngli olmasın, daha ucuza bir şey. Və yəni yaradıb da sənədim. Yəni çox qəşəng filmdir bu arada. Christopher Nolan bir film dehasıdır, o ayrı. Nə bilim, bəs deyək qardaş, bəs deyək. Vaxtda çox oldu. Hə. Mən də ki, mən əsəbləşdim. 58